Yeni Azərbaycan Partiyası Veteranlar Şurası və Partiyanın Gənclər Birliyinin birgə təşkilatçılığı ilə ümummilli lider Heydər Əliyevin anadan olmasının 101-ci il dönümünə həsr olunmuş Heydər Əliyev 101 dövlət idarəçiliyində liderlik mövzusunda gənclərlə görüş keçirilib. Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasında keçirilən görüşdə əvvəlcə Ulu Öndər Heydər Əliyevin və Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Dövlət himni səsləndirilib. Tədbirdə çıxış edən Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri Bəxtiyar İslamov, YAP Veteranlar Şurasının sədri, partiyanın idarə heyətinin üzvü Arif Rəhimzadə, Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının üzvləri, tarix elmləri doktoru Dilarə Seyidzadə və prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının rektoru Urxan Ələkbərov, ümumili lider Heydər Əliyevin dövlətimiz və xalqımız qarşısındakı misilsiz xidmətlərindən bəhs ediblər. Qeyd olunub ki, Ulu Öndər Heydər Əliyev müstəqil Azərbaycanı həm yaradan, həm möhkəmləndirən, dünyada tanıdan, həm də gələcəyə doğru uğurla aparan şəxsiyyət idi. Millətinin və dövlətinin ali mənafeyini öz fəaliyyətində daim təməl prinsip kimi qəbul edən ümummilli lider bugünkü müstəqil Azərbaycanın banisidir. Vurğulanıb ki, Ulu Öndərin həyatı daim mübarizələrdə keçib və o hər zaman qalib gəlib. Ona görə də Ulu Öndərin həyat və fəaliyyəti gənclərimiz üçün nümunədir. Natiqlər gənclərə tariximizi, o cümlədən Heydər Əliyev irsini dərindən öyrənməyi tövsiyə ediblər. Çıxışlarda Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı olan Prezident İlham Əliyevin siyasəti nəticəsində Azərbaycanın davamlı olaraq inkişaf etdiyi və gücləndiyi də diqqətə çatdırılıb. Daha sonra gənclərin sualları cavablandırılıb.